birthday to you. Happy birthday to you. May good luck go with you. Happy birthday to you. Qoşa qarıya, qoşa yarıya, balalarımız gözümüz açıq olsun. Sən də sağlam canla yaşa. Vuruşa-vuruşa, döyüşə-döyüşə gəlmişik bu həyata. Bizim qazancımız balalarımız olub. Allah balalarımızı bizə çox görməsin. Mənim yoldaşım, səni çox sevirəm. Yaxşı ki varsan, yaxşı ki sənin qızınam, yaxşı ki bu yer üzündəki doğuluşumda, yer üzündəki həyat mövcudluğum periodunda yaxşı ki mən elə Məhəmmədin qızı kimi dünyaya gəlmişəm, Məhəmmədin qızı kimi var olmuşam. Adımın adından sonra gəlməyi mənim üçün çox qürur vericidir. Hər zaman sənin atam olmağından qürur duymuşam. Adın hər zaman mənim yanımda olsun. Özün, cismin, ruhun hər zaman mənimlə olsun. Göstərməyi tam olaraq da bacarmasan da, hər zaman sevgini, dəyərini, bizim üçün yaxşı ata olmağa çalışdığını, dağ kimi, hər zaman hər addımımızda kölgə kimi, izimizlə, dayağımız kimi olmağını o qədər hiss eləmişəm ki, düşdüyüm hər çətinlikdə, hər xoş günümdə, hər mənəvi böhranımda həmişə sənin dəstəyini görmüşəm, dəstəyini hiss eləmişəm. Düşdüyüm bataqlıqdan belə tərtəmiz belə çıxardıb hər zaman sənin əlin. Əlin hər zaman üzərimizdə olsun. Nəfəsin hər zaman bizimlə olsun. Yaxşı ki, sənin kimi mərd kişinin, cəsur kişinin, özü sözü düzgün, doğru bir insanın övladıyam. Hər zaman ruhun, cismin sağlam olsun, bizimlə olsun. Ən azından ölüm haqda hər birimiz gedəcəyik, yaşından asılı olmayaraq, yəni geci-tezi hər birimiz gedəcəyik, amma arzu eləyirəm ki, ən azından biz qocalana kimi bizim yanımızda olasan. Sağlam, özü sözü düz, mərd kişi. Yaxşı ki varsan, yaxşı ki bu dünyaya gəlmisən, yaxşı ki bu dünyaya miras qoya biləcəyim 5 dənə möhtəşəm övlad gətirmisən. Övlad bəxş eləmisən. Səndən qürur duyuram, səni bağrıma basıram. Ad günün mübarək olsun, ata. Allah uzun ömür, can sağlığı versin sənə. Həmişə üzün gülsün, sağlam ol, illərin bir-birindən düşərli olsun, gözəl olsun, ay ata. Səni çox istəyirəm dünya qədər. Öpürəm səni, ad günün mübarək. Həmişə bizimlə ol, sağlam ol, üzün gülər olsun. Ata, sən həyatımıza, dayaq yolumuza işıq olan ən böyük qəhrəmansan. Sənə möhkəm can sağlığı, uzun ömür arzulayıram. Yaxşı ki varsan, daima var ol, hər zaman yanımızda ol. Yubiley mübarək əziz atam, səni çox sevirik. Atam, bilmirəm sənə hansı sözləri deyim, hansı cümləni qurum ki, sənə sevgimi ifadə edə bilim. Mənə elə gəlir ki, heç bir ata sevgisini, heç bir valideyn sevgisini heç bir cümlələrə sığışdırmaq olmur. Nə yazsaq bəlkə də az olar. Amma az da olsa deyə bildiyim qədərini deyim ata. Yaxşı ki varımızsan. Sən bizim ailənin sarsılmaz sütunusan. Sən yaxşı ol ki, biz də yaxşı olaq. Allahım sənə sağlam ömür versin. Gözəl ömür versin. Yubileyin mübarək atam. Yaxşı ki varımızsan. Daim var ol. Hər o evə getdikdə sağlam şəkildə səsini eşidək, üzünü görək. Yaxşı ki varımızsan atam. Sən bizim hər şeyimizsən. Ata, səni təbrik edirəm. İnşallah Allahın verdiyi ömrü sağlam canla yaşayasan. Sevdiklərinə bir yerdə yeni yaşın saat düşərli olsun. Baba, ad günün mübarək. Allah sənə uzun ömür versin. Nə yaxşı ki mənim babamsan. Doğum günün mübarək. Baba, bugün sənin doğum günündür. Allah sənə uzun ömür, can sağlığı versin. Həmişə övladlarının, nəvələrinin yanında olasan. Baba, ad günün mübarək. 100-dən də çox yaşasan. Səni sevirəm, çox-çox. Məhəmməd,
xoşbəxtlik arzulayıram, can sağlığı arzulayıram, balalarının bəhrəsini görəsən. Mən də sizə baxım sevinim, öpürəm hamınızı. Sənin 60 illik yubileyinə görə səni təbrik edirəm. Həyatda uzun ömür, can sağlığı arzulayıram. Arzu edirəm ki, həyatda ailənlə xoşbəxt olasınız. Qardaş, ad günün mübarək olsun, sağlam 100 yaşa. Sana Allah sağlıqlı ömür versin. Həmişə sevənlərinin yanında ol. İşinlə, gülər üzün, sağlam canın olsun. Xoşbəxt ol günən, ailənlə, sevənlərinlə birlikdə. Məhəmməd, səni təbrik edirəm. Allah səni başımızın üstündən əksik eləməsin. Ailənlə, evladlarınla bahəm. İnşallah Zöhrəbin də toyunu görəsən, nəvə nəticə buyurub çağırasınız. Allahdan sağ can sağlığı arzulayıram. Can sağlam olandan sonra hər şey öz yolundan gedər. Allah can sağlığı versin. Həmişə başımızın üstündə ol, həmişə yanımızda ol. Qardaş Məhəmməd, ad günün mübarək. Neçə belə ad günlər keçirəsən, neçə belə yaşlar qeyd edəsən. Ailə saadəti arzulayıram, varlarınla birlikdə, yoldaşınla birlikdə. Sağlam can arzulayıram. Allah sağlam ömür versin, yubileyini təbrik edirəm. Nə qədər ömür verirsə Allah sağlam yaşasın. Ad gününüz mübarək Məhəmməd əmi. Mən də bir qardaş qızı olaraq sizi səmimi qəlbdən təbrik edirəm. 60 yox, o gün olsun, 70, 80, 90, 100 yaşınızı qeyd etmək nəsib etsin. Hər zaman ailənin başının tacı olasınız. Doğum günü münasibəti ilə, yubiley münasibəti ilə təbrik edirəm. Gözəl günlər qismətiniz olsun. Allah həmişə sevindirsin. Allah rızınızı bol eləsin. Balalarının xeyrisini, nəvələrinin xeyrisini görəsən. Allah verdiyi ömrü sağlam, gözəl, mənalı qismət eləsin. 60 illiyin mübarək olsun. Gözəl insan, mənim gözəl dayım. Təbrik edirəm. Ad günün mübarək. Ata yarım, canım mənim. Sən mənim atamın yarısısan. Əbim, səni ad günü münasibətilə təbrik edirəm. Allahdan sənə uzun ömür, sağlam can arzulayıram. Sən qız toylarını eləmisən, o gün olsun Zöhrəbin toyunu eləyəsən. O gün olsun nəvələrinin xeyir işlərində Allah səni hər zaman başında eləsin. Evladlarının Allah başının üstünə əksik eləməsin. Allahdan sənə uzun ömür, sağlam can arzulayıram. Öpürəm səni canım mənim. Dayıların bir dənəsi. Sən təbrik edirəm. Həmişə gözəl günlərdə. Yubileyin mübarək olsun. Ən gözəl arzular, sağlamlıq arzulayıram. Həmişə sağlam olasan, bütün arzularına çatasan. İşlərində həmişə uğurlar arzulayıram. Bir də arzu edirəm ki, təzə pikapın olsun. Təbriklər dayı, 60 illik yubileyə mübarək. Can sağlığı, uzun ömür arzu edirəm. Məhəmməd əmi, səni ad günü münasibəti ilə təbrik edirəm. 100 yaşa, inşallah ki, sənin 100 illiyini qeyd edərik. Dayıdan səni təbrik edirəm. Uzun ömür, can sağlığı. İnşallah 100 illiyi uşaqlarla, nəvələrinlə birlikdə keçirək. Əmi, ad günü mübarək. Neçə belə ad günlərinə, ailənlə, sevdiklərinlə. Təbrik edirəm səni, 100 yaşayasan, yaxşı ki, mənim dayımsan. Mən sənə ad günü münasibəti ilə təbrik edirəm. Sənə can sağlığı, uzun ömrü arzu edirəm. Allah verdiyi ömrü sağlam gömrah yaşamağı nəsib etsin. Yaxşı ki varsan, yaxşı ki doğulmusan, yaxşı ki bizim əmimizsən. Öpürəm çoxlu-çoxlu. Ad günü mübarək. Məhəmməd, sizi ad günü münasibəti ilə təbrik edirəm. Uzun ömür, can sağlığı arzulayıram. Balalarıyım, ailə üzvləriyim üstündən əksik olmamağı Allahdan arzulayıram. Allah ömür versin sana. Balaların hər şeyə çatdırmağa, onlara həyatda layiqli mövqe tutmağa kömək etməyə imkan versin. Səni təbrik edirəm, ad günün mübarək olsun. Allah sənə sağlam can versin, uzun ömür versin. Həmişə ailə başının üstündə ol. Sağlam canım. Həmin o, səni təbrik edirik. Allah da verdiyi ömrü sağlam yaşayasan. Neçə belə illərə çıxasan. O gün olsun Zöhrəbin toyunda. Ad gününüz mübarək, neçə belə illərə çıxasınız. Ad gününüzü təbrik edirik. Neçə gözəl, sağlam, xoşbəxt illərə çıxasınız. Can sağlığı ilə, sevdiklərinizlə, ailənizlə bir yerdə. Ad günün mübarək olsun.
Yeni yaşın sənə uğurlu düşərli olsun. İnşallah ki, Allahın verdiyi ömür payını sağlam canla, ruzu bərəkətlə, huzurla yaşayasan. Balalarınla, əzizlərinlə bir yerdə həmişə xoş günlər görəsən. İnşallah ki, balalarımın, necə deyirlər, hər sevincinə, hər xoş bir xəbərinə bizlər də başda olmaqla, bizləri yaddan çıxartmırsan. İnşallah ki, toplaşaq, yığışaq, həmişə xoş günlərdə görüşək. Öpürəm, nə yaxşı ki, varmızsan, böyüklükdən əski olmayasan, sən bizim böyük qardaşımızsan, var olasan, 100 yaşayasan. Bugün eşitdim ki, bizim canımız, ciğerimiz, əzizimiz, dürüst insan, çox gözəl sözlərə layiq olan Məhəmməd Əmimoğlunun ad günüdür. Yeni yaşın mübarək olsun, canın sağlam olsun. İnşallah ki, bundan sonraki yeni yaşın, yeni gələn hər bir ilin, ayın, günün bir-birindən xeyirli, uğurlu, bərəkətli gəlsin. Bu gözəl balalarının inşallah ki, gözəl günlərini şahid olasan, balayla birlikdə, bütün sevdiklərinlə bahəm. Sənə möhkəm can sağlığı arzulayıram. Bütün arzuların xeyirlisindən çin olsun, ömrün bərəkətli olsun, canın sağlam olsun. Təbrik edirik. Ayda 60 yaşın mübarək olsun. 100 yaşa, sağlam yaşa, sağlam canla yaşa. Nəvələrinə toy elə, ağırsız, acısız yaşa. 100 bəsdir, 100'ü yola ver ondan sonra Allah kərimdir. Çox sağ ol, xoşbəxt ol, nəvələrinlə bir yerdə. Sağ can sağlığı, uzun ömür. Məhəmməd, sizi təbrik edirəm. Nəvələrindən, övladlarından ürəyiniz sevinsin. Bizim qızların da sevimləmisisən. Yeni yaşın sənin üçün düşürəli, uğurlu olsun. Balalarından sevin. Təbrik edirəm. 60'ın üstə bir 30 da gəl, 60 da gəl, 120 yaş şübhəsindir. Allah sağ can sağlığı versin. Dəyərli insan, gözəl qardaş, səni doğum günü münasibəti ilə təbrik edirəm. 100 yaşa, sağlam canla, Allah qala sənə uzun ömür, can sağlığı versin. Qəlbində, ürəyində nə arzu diləyin var, hamısı yerinə yetsin. Səni bir daha təbrik edirəm. Qardaş, ad günü mübarək olsun, doğum günü mübarək olsun. Mən də sənin ürəkdən təbrik edirəm, Məhəmməd. Sən hər şeyin yaxşısına layiqsən. Zəhmətli iş atasan, mehriban babasan, gözəl qonşusan, gözəl qardaşsan. Allah Taala sənə can sağlığı versin. 100 yaşa, yaxşı ki varsan, yaxşı ki bizim qaynımızsan. Allah Taaladan nə arzu diləyiniz varsa, hamısı sənin olsun. Mənim dəyərli zəhmətkeş Məhəmməd ağa, Allah sənə uzun ömür, can sağlığı versin. Həmişə ailənlə, sevdiklərlə birlikdə sağlam, xoşbəxt ömür yaşasın inşallah. Məhəmməd əmi, sənin doğum günü münasibətilə təbrik edirəm. Allah sənə sağlam, can, uzun ömür versin. Həmişə övladlarından qala günü yanında olasan, sağlam canlı. Happy birthday to you. Happy birthday to you. Happy birthday, happy birthday.